Aksu'da çalıştığı şirkətdən oğurluq edən Fərid Mütəllimzadə və onun qohumu Hüseyin Mirzəyev saxlanılıb. Araşdırma zamanı məlum olub ki, Fərid Mütəllimzadə oğurluğu planlaşdırıb və kondisionerləri daşımağa kömək üçün çağırdığı Hüseyin Mirzəyevi də cinayətə ortaq edib. Onlar oğurladıqları kondisionerlərdən birini Şamaxı rayonuna apararaq orada satıb. İkisini isə polis Fərid Mütəllimzadənin yaşadığı evdən maddi sübut kimi götürüb araşdırmalar davam etdirilir.